Aha, demək, indi seçəcəyik təhsil alanın hüquq vəzifəsi, valideynin hüquq vəzifəsi, bir də demək, təhsil verənin hüquq vəzifələri. Bunu qarışdırmırsınız və əzbərləməyə də ehtiyac yoxdur. Sadəcə başa düşmək lazımdır. Bir də vəzifəni etməyə sən məcbursan. Bu işi eləməyə məcbursan. Hüququ isə eləməyə məcbur deyilsin. İşindir de Bəli. Hüququ eləməyə məcbur deyilsən. Hüquq bir növ sənə ediləndir. İndi baxaq. Ən birinci təhsil alanın hüququdur. Nə dedik? Təhsil alan təkcə şagird, vəzifəm. abituriyentlərdir, müəllimlərdir, müdavimlərdir və s. Baxaq. Həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə, mənəvi psixoloji cəhətdən, sağlam pedaqoji mühitdə, dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq. Bu mənim hüququmdur və mənə ediləndir. Mənim üçün elə bir şərt yaradılmalıdır ki, ora təhlükəsiz olsun, psixoloji cəhətdən sağlam olsun və mən gedim orada nə edim? Təhsil alım. Təhsil müəssisəsinin tədris dilini, xarici dili, tam orta təhsil səviyyəsində təhsilin təmayülünü, tədris sonuna dəstənçilər məşğələləri, fakültatif kursları sərbəst seçmək. Mənim hüququmdur. İstəsəm Azərbaycan bölməsi üzrə təhsil alaram, istəsəm Rus bölməsi üzrə təhsil alaram, istəsəm 158 nömrəli məktəbdə oxuyaram, istəsəm 167-də oxuyaram, istəsəm 247-də oxuyaram. Yəni hansını istəyirəm, onu seçirəm. Təhsilin təmayülü. İstəsəm humanitar yönümlü sinifdə təhsil alaram, istəsəm texniki fənlər yönümlü sinifdə təhsil almış olaram. Bu mənim sərbəst seçimimdir. Dövlət və bələdiyyə ümumi təhsil müəssisələrində təhsil ilə pulsuz təmin olunmaq. Baxın, mənə ediləndir və mənim hüququmdur ki, həmin o pulsuz dəstəkləri nə edim? Əldə etmiş olum. Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın, qurumun müəyyən etdiyi qaydada biliyin yenidən qiymətləndirilməsini tələb etmək. Mənim hüququmdur. Məsələn, müəllim summativ qiymətləndirmə keçirib. Summativ qiymətləndirmədə valideyn şagirdin qiymətindən narazıdır. Razı deyil, narazıdır və tələb edir ki, yenidən işinə baxılsın. Və yaxud universitetdə şagird imtahan verib, semestr imtahanı verib, qiymətindən razı deyil, apellyasiya müraciət edə bilər və işinin yenidən baxılmasını tələb edə bilər. Bu onun hüququdur. İstəsə edər, istəməsə etməz. Təhsil prosesinin təşkilində və idarə olunmasında fəal iştirak etmək, öz fikir və mülahizələrini sərbəst ifadə etmək, istəsə fikirlərini, mülahizələrini hər birini demiş olar. Şərəf və ləyaqəti aşağılayan, fiziki və mənəvi psixoloji zorakılıq hallarından, insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq. Bəli, məsələn, müəllim şagirdi, təhsil verən şagirdi aşağılayır. Elə şagirdlər var ki, o qədər sakitlər, səsini çıxarmırlar və bundan müdafiə olunmurlar. Amma elə şagirdlər də var ki, həm özü müdafiə olunur, həm də valideyninə deyir. Valideyn də şagirdi nə edir? Müdafiə etmiş olur. Psixoloji yardım haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada ödənişsiz psixoloji yardım almaq. Universitetlərdə, məktəblərdə bir nəfər belə psixoloq var və həmin şagird istənilən vaxt həmin psixoloqa yaxınlaşıb yardım ala bilər. Ümumi təhsil müəssisəsinin mövcud infrastrukturundan istifadə eləmək, yəni kitabxanadan, laboratoriyadan, idman mərkəzindən, informasiya mərkəzindən, yəni universitetdə olan bu infrastrukturdan istədiyi şəkildə, istədiyi vaxt istifadə edə bilər. Bu onun hüququdur. Məsələn, mən şagirdi kitabxanaya girməyə qoymuramsa, kitabxanada oxumağa qoymuramsa, artıq nə edirəm? Onun hüququnu pozmuş oluram. Bilik və bacarıqlarını təkmilləşdirmək üçün məktəbdənkənar təhsil müəssisələrinin imkanlarından istifadə etmək. Məsələn, dərnəklərə gedə bilər, kurslara gedə bilər ki, biliyini daha da təkmilləşdirmiş olsun. Ümumi təhsil müəssisələri şagirdlərin təhsil prosesi ilə bağlı olmayan işlərə və tədbirlərə cəlb edilməsinə yol verilmir. Bəli, təhsil prosesi ilə bağlı olmayan işə şagird niyə cəlb olunsun ki? Məsələn, təhsil prosesi ilə bağlı olmayan işdir, şagird buna başını qoşmaq istəyir belə bir növ desə, Lordi de desə, amma buna icazə yoxdur. Bu onun hüququdur. Görürsünüz mü? Rahat bir şəkildə yadda saxlamaq olur. İstəsəm edərəm, istəsəm etmərəm. Bu mənim hüququmdur. Vəzifə isə məcburam bunu eləməyə. Dövlət təhsil standartlarına uyğun bilik, bacarıq və vərdişlərə yiyələnmək. Dövlətin qoyduğu minimum bilik, bacarıq, vərdişə yiyələnməliyəm. Bu mənim vəzifəmdir. Üzürsüz səbəblərdən dərsdən yayınma hallarına yol verməmək, verilən tapşırıqları vaxtında və keyfiyyətlə yerinə yetirməyə məcburam.
Mən dərsdən qalıramsa, bunu xəbər edirəm. Yox, öz keyfimə, Lord elə desə, öz keyfimə getmirəm də məktəbə. Bu olmaz. Sən xəstə deyilsənsə, vacib bir işin yoxdursa, problemin yoxdursa, dərsə getməyə və verilən tapşırıqları yerinə yetirməyə, tam şəkildə yerinə yetirməyə məcbursan. Təhsil müəssisəsinin nizamnaməsinin tələblərinə, daxili intizam qaydalarına əməl eləmək. Hər bir təhsil müəssisəsinin tələbi var, qaydası var və sən buna riayət eləməyə məcbursan. Bu məktəbə təhsil alırsansa, direktorun, müəllimin qoyduğu qayda qanunlara tabi olmalısan. Pedagoji işçilərə, pedagoji prosesin digər iştirakçılarına, bütün insanlara hörmət və ehtiramla yanaşmaq məcbursan. Müəllimdir, direktordur, kitabxanasıdır, bufetdə işləyəndir, mühafizəsidir. Hər bir kəsə ehtiramla, hörmətlə yanaşmağa məcbursan. Dövlət, cəmiyyət, ailə və özü qarşısında öz məsuliyyətini dərk eləmək. Bəli, məsuliyyət daşıyırıq hər birimiz. Təhsil alanamsa, məsuliyyət daşıyıram, özüm qarşısında məsuliyyət daşıyıram, dövlət qarşısında, ailəm qarşısında məsuliyyət daşıyıram ki, mən dövlət üçün xeyirli bir vətəndaş olmalıyam, ailəm üçün doğru düzgün bir övlad olmalıyam, özüm üçün öz həyatımı qurmalıyam, məsuliyyət daşıyıram. Öz məktəb yoldaşları ilə təhsildə məkdaşlıq etmək. Məktəbdə təhsil alanamsa, buna məcburam ki, gəlim, yəni şagirdlərlə, digər yoldaşlarımla ünsiyyət qurum, əməkdaşlıq edim, öyrənim. Yəni ünsiyyət qurum o demək deyil, ancaq tənəffüsdə danışım, oradan buradan. Yeah. Yox, dərslə bağlı əməkdaşlıq eləmək. Sağlam həyat tərzi keçirməyə məcburam. Niyə? Çünki mən xəstələnsəm, məktəbə getsəm artıq digər şagirdlər xəstələnmiş olacaq, müəllim xəstələnmiş olacaq. Mən məcburam ki, sağlam olum ki, məktəbə gedə bilim və digər yoldaşlarıma da heç bir xəstəliyi keçirməyim. Bu da nədir? Vəzifəsidir. Başa düşdük. Rahat ayıra biləcəksiniz. Bəli, bunları ayıra bilirəm, məlmə. Yəni, hüquq deyəndə başa düşürəm ki, bu artıq mən bunu edə bilərəm, ixtiyarım da. Əla, ayıra bilməkdə problem yoxdursa, o zaman əla. Bu işimdir. Standart işimdir ki, bu biz çərçivədən kənara çıxmamaq olur. Bəli. İndi təhsil verənin hüququna baxaq. Təhlükəsiz iş və normal təhsil şərti ilə təmin olunmaq. Baxın, mənə ediləndir də. Mən təhlükəsiz iş, normal təhsil şərti ilə təmin olunmalıyam. Təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında fəal iştirak etmək, təşrifə irəli sürmək. İstəsəm idarə olunmada iştirak eləyərəm, təşrifə irəli sürərəm, istəməsəm yox. Şərəf və ləyaqətinə hörmətlə yanaşmasını tələb etmək. Bu mənim hüququmdur. Mən məktəbdə işləyirəmsə, mənim hüququmdur ki, tələb edirəm ki, mənim şərəfimə, ləyaqətimə hörmətlə yanaşım. Tədrisin forma, metod və vasitələrini sərbəst seçmək, tədris metodik vəsaitlərlə təmin olunmaq. Bəli, istədiyim formada dərs keçə bilərəm. İstədiyim metoddan, istədiyim üsuldan istifadə edə bilərəm. Dərsi keçərkən metodik vəsaitlərdən istifadə edə bilərəm və metodik vəsaitlərlə mən təmin olunmalıyam. Yeni ixtisas almaq, staj keçmək, ixtisas və elmi dərəcəsini yüksəltmək. Yəni, məsələn, mən universitetdə işləyirəm. Adi bir müəlliməm də. İstəsəm, illərlə burada ancaq müəllim kimi işləyirəm. İstəsəm, gedib məsələn, müdafiə edib dosent adını alaram, professor adını alaram. İstəsəm edirəm də, istəsəm ixtisasımı, elmi dərəcəmi yüksəldirəm, istəməsəm, yox, yəni mən buna məcbur deyiləm. Mükafatlandırılmaq və təltif olunmaq mənə ediləndir də bu. Bu mənim nəyimdir? Hüququmdur. Təhsil müəssisəsinə vəzifə tutmaq, seçkili vəzifələri seçmək və seçilmək. Məsələn, MİQ imtahanında iştirak etmişəm, 58 bal toplamışam və mən bu yəni məktəbdə işləmək istəmirəm də, vakansiya seçiminə girmirəm. Və yaxud vakansiya seçimində iştirak eləmişəm, bu məktəbə düşmüşəm. Amma mən orada işləmirəm də, yəni məni kim sonra məcbur eləyə bilməz. Budur. Təhsil müəssisəsində vəzifə tutmaq, seçkili vəzifələri seçmək və seçilmək. Yəni, MİQ imtahanında iştirak edirəm. Və yaxud pedagoji universiteti qurtardım, pedagoji təhsilim var. İstəsəm pedagoji yönümlü işlə işləyərəm. Müəllim işləyərəm, istəməsəm yox, yəni mən buna məcbur deyiləm. Sonra, qanunda nəzərdə tutulmuş digər hüquqları həyata keçirmək. Bir də təhsil verənin vəzifəsi var, yəni buna məcburdur. Ümumi təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Dövlət siyasətində dövlətlə bağlı olan hər bir şeyi
həyata keçirməlidir. Sertifikatlaşdırmadan keçmək, sertifikatlaşmadan keçməyə, sertifikasiya imtihanına girməyə məcburdur. Təhsil proqramlarını, kurikulumları mənimsənilməsini təmin etmək, keyfiyyətli təhsil verməyə, məktəbdə işləyirəmsə, mən hər bir şagirdə keyfiyyətli təhsil verməyə məcburam. İxtisasını artırmaq, qabaqcıl pedaqoji təcrübələri, müasir interaktiv təlim metodları, innovasiyalar öyrənmək və tətbiq eləmək. Bəli, mən təlim metodlarına innovasiya nədir? Yenilikdir. İngilis innovation sözündən götürülüb yenilikdir. Həmin bu yenilikləri öyrənməliyəm və bunları tətbiq etməliyəm. Ümumi təhsil müəssisəsində daxili intizam qaydalarına əməl etmək və əmək müqaviləsində müəyyənləşdirilmiş əmək funksiyalarını yerinə yetirmək. Təbii ki, nə qayda qanun varsa hamısına riayət etməliyəm. Təhsil alanlarda Azərbaycan Respublikasının müstəqilliyinə, konstitusiyasına və qanunlarına, dövlət rəmzlərinə, Azərbaycan xalqının tarixinə, mədəniyyətinə, dilinə, adət və ənənələrinə, Azərbaycan xalqının dəyərlərinə, ümumbəşəri dəyərlərə, cəmiyyətə, ətraf mühitə hörmət və qayğı hissi aşılamağa məcburam. Bunu mütləq etməliyəm. Təhsil alanlarında fəal vətəndaş mövqeyi formalaşdırmaq, onları vətənpərvərlik və azərbaycançılıq ruhunda tərbiyə eləmək, müstəqil həyata və əmək fəaliyyətinə hazırlamağa məcburam. Etik davranış qaydalarına, pedagoji etika və əxlaq normalarına riayət etmək, müəllim nüfuzunu yüksək tutmaq, ziyalılıq nümunəsi göstərmək, təhsil alanların şərəf əlaqətinə hörmətlə yanaşmağa məcburam. Təhsil alanların fiziki və psixi zorakılığın bütün formalarından qorumaq, zərərli vərdişlərdən çəkindirmək, təhsil alanların təhlükəsizliyini və sağlamlığının mühafizəsində iştirak etməyə məcburam. Əlavə məşğələlər, sinifdən xaric və məktəbdən çıxan tədbirlər keçirməyə məcburam. Bu nə deməkdir? Məsələn, şagird zəifdir. Sinifdən geri qalıb, digər yoldaşlarından geri qalıb. Mən məcburam ki, dərsdən sonra məsələn əlavə 1 saat, 2 saat şagirdi saxlayam, zəif mövzunu ona öyrədim. Hansı mövzu çətinlik çəkirsə, mən onu öyrədim, zəif cəhətini öyrədim, əlavə məşğulə budur, mən bunu eləməyə məcburam. Tədbirlər keçirmək, məcburam. Məsələn, 20 yanvara aid tədbir keçirməlisən. Gəlir məsələn, direktor deyir ki, məsələn, Nizami Gəncəvinin yubileyidir. Hər ibtidai sinif müəlliminə Nizami Gəncəvinin bir əsərini tapşırır ki, bu əsərə aid tədbir keçirməlisən. Artıq səndən fikrini soruşmur. Çünki bilir ki, sənin fikrini soruşsa, bilirsən axı onu etməyə çətindir. Yorulacaqsan, vaxt alacaq, çətinlik törənəcək. Qoymur. Yəni, artıq bunu məcburdur. Qarşısına şərt qoymur ki, eləyə bilərsən, eləyə bilməzsən. Yəni, bu hüquqi kimi vermir. Vəzifəsidir ki, bunu etməlisən, bu tədbiri keçirməlisən. Hüquqi olsa heç bir müəllim eləməyəcək, özünə əziyyətə salmayacaq, loru dildə desək. Sonra valideynlərlə əməkdaşlıq etməyə, təhsil alanların təlim nailikləri barədə valideynləri məlumatlandırmaq məcburdur bunu eləməyə. Məktəb rəhbərliyi, məktəb psixoloqu və həmkarlarla əməkdaşlıq etməyə, təhsil alanların təlimi və inkişafı ilə bağlı məsləhətlər aparmağa məcburdur. Bu da nə oldu? Onun vəzifəsi, yəni təhsil verənin vəzifəsi olmuş oldu. Bir də təhsil alanın hüquq vəzifəsi var. Daha doğrusu valideynin hüquq vəzifəsi var. Valideyn və yaxud da qəyyumluğunda və ya himayəsində olan şəxs, məsələn, uşaq evindən uşaq götürüb. Qəyyumluğunda və himayəsində olan şəxs gedirdi o artıq. Bəli. Demək, onun hüququ nədir? Yetkinlik yaşına çatmayan övladlar üçün təlim-tərbiyə müəssisəsini seçmək. Yəni, istədiyi məktəbi seçə bilər ki, övladın bu məktəbdə təhsil almış olsun. Təhsil prosesinin təşkili, tədrisin keyfiyyəti, övladlarının dərsi davamiyyəti, təhsilə marağı və davranış haqqında məlumat almaq. Bu onun hüququdur. İstəsələr, istəsə almaz. Məsələn, elə valideynlər var ki, iki gündən bir məktəbdədir, iki gündən bir müəllimlə danışır, övladının vəziyyətini soruşur. Elə valideyn var ki, axtarmasan gəlmir məktəbə. Heç elə olur ki, məsələn, aylarla üzün görmürsən, səs sorağı yoxdur. Təhsil alanların hüquqlarını müdafiə etmək, təhsil müəssisəsinin idarə olunmasında iştirak etmək. Hüququnu müdafiə eləyir, övladının hüququnu müdafiə eləyir.
Sonra təhsil müəssisəsinin əməkdaşlıq etmək, tədris prosesinin təkmilləşdirilməsi və maddi-texniki bazasını yaxşılaşdırması üçün təşrifləri irəli sürmək və könüllü yardımlar etmək. Bu nədir? Məsələn, məktəbdə hər sinifdə 20 nəfər şagird təhsil alır. Kompüter otağında da, məsələn, 15 dənə kompüter var. Kompüter otağında 15 dənə kompüter var. 5 dənəsi çatmır da. Bir valideynin də, məsələn, imkanı çox yaxşıdır. O deyir ki, məsələn, mən 5 dənə kompüteri alıb verirəm. 5 dənə kompüteri də alıb verirəm. Qoy hər bir şagird kompüterdən dərs vaxtı eyni anda istifadə edə bilsin. Kənarda qalanı olmasın. Və yaxud, məsələn, sinif otağı artıq dağılıb, sinif otağı, məsələn, qapısı yaxşı deyil, pəncərəsi, məsələn, soyuq havada soyuq vurur, məsələn, çöldə. O deyir ki, məsələn, mən bu sinifi təmir edəcəm, öz üzərimi götürürəm. Budur, könüllü yardımlar etmək. Bu onun nəyə oldu? Hüququ. Bir də vəzifəsi. Vəzifə də ki, yəni bunu etməyə məcburdur. Övladlarını erkən yaşlarından fiziki, əxlaqi və intellektual inkişafına şərait yaradılması, onların izbarı ümumi orta təhsil almasının təmin olunması və mənəvi yetkinliyi üçün məsuliyyət daşımaq. Övladı üçün məsuliyyət daşıyır, məsuliyyət sözünü gördüsə nədir? Vəzifədir. Övladlarının humanistliyi, vətənpərvərlik, azərbaycançılıq, əməksevərlik ruhunda tərbiyə eləməyə məcburdur. Daha sonra məktəb kollektivi ilə əməkdaşlıq etmək, daxili intizam qaydalarına riayət etməyə, işgüzar nüfuzunu qorumağa məcburdur. Və övladını təhsildən yayındıran hər bir valideyn məsuliyyət daşımış olur. Bu da nə oldu? Demək, valideynlərin hüquq və vəzifələri. Bir də burada pedagoji fəaliyyətlə məşğul olma var. Demək, pedagoji təhsili olan hər bir kəs müəllim kimi işləyə bilər. Amma elə hal yarana bilər ki, pedagoji təhsili olmayan şəxs bir neçə müddəti sinifə girib təhsil verə bilər. Ali təhsil. Məsələn, bir nəfər İqtisadiyyat Universitetini qutarıb, ali təhsili var, amma pedagoji təhsili yoxdur da. Vacib olduğu məqamda ona sinif verə bilərlər ki, bir neçə müddətli həmin sinifdə dərs keçmiş olsun. Bu valideynə aiddir, yəni bu müəllim aiddir. O hüquq vəzifələri qutardıq. Hüquq vəzifələri qutardıq. Burada baxın, pedagoji fəaliyyətlə məşğul olma budur. Ki, pedagoji fəaliyyətlə kim məşğul ola bilər? Pedagoji təhsili olanlar məşğul ola bilər. Pedagoji universiteti qutaranlar, məsələn, müəllim kimi işləyə bilər, düzdür mü? Amma, məsələn, ola bilər ki, bir insandır, dediyim kimi, ali təhsili var, amma pedagoji yönümlü deyil də, vacib məqamda onu sinifə verə bilərlər ki, bir neçə vaxt dərs keçsin, müəllim gələnə qədər, məsələn. Sonra, məsələn, müəllim çox qulluq eləyib, etik normanı pozub, bir il müddətində işdən uzaqlaşdırıla bilər. Bir il müddətində işdən uzaqlaşdırılır. Maddə 27 bu da salınmıyor. Pedagoji fəaliyyətlə məşğul. Bir ildən sonra yenidən davam edə bilər. Sonra ağır xəstəliyi olanlar, sonra məsələn həkim icazə vermir, ağır xəstəliyi deyil, amma xəstəliyi var, həkim icazə vermir ki, işləsin, onlar işləyə bilməzlər. Sonra məhkumluğu olan şəxslər, cinayət törətmiş şəxslər, onlar məsələn işləməyə icazə verilmir. Bunlar pedagoji fəaliyyətlə məşğul ola bilmirlər. Bir də sertifikatlaşdırma var. 5 ildən bir keçirilir sertifikasiya imtahanı. Hamilə qadınlar sertifikasiya imtahanında iştirak etmirlər. Analıq məzuniyyətindən gələnlər, məsələn, gəliblər, hələ bilirlər, tamam olmayıb, məsələn, analıq məzuniyyəti bitib, yeni gəliblər də, onlar sertifikasiya imtahanına girmirlər. Ən azı 3 dəfə sertifikasiya imtahanına keçən müəllimlər artıq heç vaxt sertifikasiya imtahanına girmirlər. Sonra MİQ imtahanı ilə məktəbə qəbul olub, məsələn, bu il qəbul olub, hələ 5 ili tamam olmayıb da, sertifikasiya imtahanına girmiş olmurlar. Bu MİQ imtahanın qəbul olub, məsələn, bax, mən də MİQ-lə qəbul olmuşam. İndən sonraki aiddir də, düzdür. Mənim əvvəlki MİQ-im sertifikasiya kimi nəzərə alınacaq, yoxsa hələ mən indən sonra... Məsələn, MİQ imtahanına girmişsiniz, bir ildir işləyirsiniz. Hələ bir ildir.
Yox, bildim, məsələn, deyək ki, o 3 il 3 dəfə sertifikasiyadan keçəndən sonra satışa keçməyəcək. İndi mən MİQ-lə gəlmişəm 2015-də. Gəlmişəm. İndi o MİQ-lə gəldiyim birinci sertifikatlaşdırma sayılır mı? Yoxsa indən sonra mən 3 dəfə mərhələdən keçəcəm? 3 dəfə sertifikasiya imtahanında iştirak edirsiniz, 3 dəfə. Üçünə də keçsəz, daha girmirsiniz. Ha, indən sonra da, yəni Bəli, indən MİQ sayılmır sonra. da, yəni MİQ sertifikasiya imtahanı sayılmır. Olur. Ha, başa düşdüm. Bir də sertifikasiya imtahanına məsələn müəllim girməyib, ona icazə verilir ki, gələn il girəsən. Və yaxud MİQ demək sertifikasiya imtahanından belə deyək kəsilib, bal toplaya bilməyib, kəsilib. Ona yenə icazə verilir ki, bir il işlə, növbəti il imtahan ver. Artıq məsələn yenə kəsilsə, işinə son qoyulur və yaxud da bir dəfə girməyib, icazə verilib bir il işləsin, növbəti il girsin. Yenə girməsə işdən artıq azad olunur. Sertifikatdan Bir de keçmək lazım. məlumatım yoktu. Bugün onu işittim. Öyle bir məlumatı eşitmemiştim ki. MİQ imtihanının sertifikasiyadan kəsiləndə maaş verilmir bir il ərzində. Müəllim işləyir ama maaş verilmir. Dedim öyle bir şey. Belə nəzər şey geldi mənə. Lazım Demək, geldi ki. sertifikasiyadan keçməyənlər, baxın, təkrar sertifikatlaşdırmadan keçməyən şəxslərlə əmək münasibətləri Azərbaycan Respublikasının əmək məcəlləsinə uyğun olaraq tənzimlənir. Artıq onu qeyd eləmirlər ki, maaş vermirlər falan. Tənzimlənirsə deməli veriləcək. Bir ilə ixtiyar verilir ki, sən get hazırlaş, indi onu təlimlərə göndərəcəklər. Ondan sonra dəvət edəcəklər. Bəli, çünki yəni Burada artıq daha çox onu sonradan deyəcəklərdi. Çünki burada qeyd olunmur ki, maaş verilməyəcək ya müəllim naqibəti necə olacaq, bunu demir. Ama burada əmək məcəlləsinə uyğun olaraq tənzimlənilir. Yəqin ki, onu saxlamazlar. Axı müəllim bir il işləməlidir, ixtiyar versənə, işləyə şeydə əmək haqqını da ala bilər. Bəli. Əmək məcəlləsində o da bu. Məsələn, yetim müəllimlərin daha çox bizə verdiyi suallardır. Ona görə dedim ki, yenə də bir öyrənmək lazım. İndi bax, bu yeni kitabadır. O var ya, dövlət ümtəsi təhsil sertifikatlaşdırması bu köhnə kitabda yoxdur. Ha, bu yoxdur, bu isə yoxdur. 27 ilə 28-ci maddə salınmayıb. Hə, bunu buradan Öyle. elə oxuyarsınız. PDF-ini göndərəcəm, inşallah oxuyarsınız. Ama bu hissəsini göndərirsə, bu hissəsini həm çıxartırıram, həm də baxarım. Şöyle o